bugün səhnəyə gələn artıq son bir neçə ilin yeni simaları öz səsi ilə, öz ahəngi ilə muğam musiqisini nəyə ki yaşadır, inkişaf etdirir hətta və yeni çalarlar əldə edir bizim musiqi onların səsində. İndi bizim sizə təqdim eləmək istədiyimiz insanlardan biri də məhz, bax bu son illər ərzində yaranmış yeni muğam ifaçıları pliyadasının bir nümayəndəsidir. Şəxsən mənim üçün onun öz yeri var və mən hətta dinlədiyim zaman onun səsini ayırt eləyə bilirəm. Yəni, çaşdırmıram onun səsini, çünki özünə məxsus ahəngi var, çox maraqlı tembri var və həqiqətən də hər bir musiqiyə, hər bir belə deyək, nümunəyə çox ciddi yanaşan bir xanəndədir və buna görə də çox böyük hörmət qazanıb həm bizim sıramızda, həm də ki, məhz musiqi dünyasının nümayəndələri sırasında. Salamlayaq ürəkdən Ehtiram Hüseynova. Sabahınız xeyir olsun Ehtiram bəy. Xoş gəlmisiniz bizim proqramımıza. Bugünkü səsinizlə, bugün ifanızla bizi izləyən insanların da könlünü xoş eləyəcəksiniz və mən məmnuniyyətlə Ehtiram bəyi bugün müşayiət eləyəcək o istedadlı insanları təqdim eləmək istəyirəm. Tarda Ələkbər Ələkbərov, gitarada Elman Namazoğlu, klarnetdə Nuran Bəkirov, qarmonda Vahid Quliyev, zərb alətlərində Talih Qafarov, nağarada Fuad Mehdiyev və sintezatorda Rəşad Nəsrullayev. Sabahınız xeyir olsun, hamınızı ürəkdən salamlayırıq. Bilirəm, ürəyiniz doludur sözlə, amma gəlin ilk növbədə bir musiqi ilə hamını salamlayaq, öz salamlarımızı çatdıraq, sonra söhbət eləyəcəyik sizlə. Buyurun.